Hörmətli Fövqəladə Hallar Naziri cənab Kemaləddin Heydərov. Dörd il əvvəl sizin nümayəndəniz məni Gilan Holding-in mərkəzi ofisinə dəvət etdi və sizin adınızdan dedi ki, Əli Vəngilonu bizə verməlisən. Əgər verməsən, biz fil, sən isə qarışqasan. Biz səni yazacaq. Hazırda vəziyyət belədir ki, sizin adamlarınız Əli Vəngilonu bütün mollardan çıxardıb, əvəzinə isə öz kitab evlərini açır. Bir müddət əvvəl mənim qardaşım Göyçəydə balaca bir zavod açdı. Nar şirəsi istehsal edən zavod. Bankdan kredit alıb bu zavodu açdı və sizin adamlarınız o zavodu onun əlindən aldılar. Qardaşım müflis oldu. Belə çıxır ki, indi növbə gəldi, çatdı mənə. Mənim arxamda böyük pullar, böyük insanlar yoxdur. Amma mənim arxamda bir azərbaycanlı qadının böyük zəhmətli, vicdanlı və halal işi durur. Xahiş edirəm ki, sizin adamlarınız Əli Vəngilonudan əl çəksinlər.